düşman tam şəkildə müdafiəsini qurmuşdu Şəxri istiqamətinə, Füzuli istiqamətinə. Yəni biz düşmənə hər dəfə arxadan zərbə endirirdik. Yəni bu bizim ənənəvi taktikamızdır. Bütün demək olar ki, yaşayış məntəqələrində, bütün yaşayış məntəqələrində ya iki tank, ya da ki bir tank, bir BMP, ya da ki iki dənə BMP mütləq balaca bir yaşayış məntəqəsi olsa da oranın müdafiəsi təmin eləmək üçün düşmən tərəfindən həmin yerə ayrılmışdı. O texnikadan biri sıradan çıxarıldığı zaman açıq-açıq eləyirdim ki, digər TRK-nın mexanik sürücüsü və komandir heyəti TRK-nı tərk edə qaçırdı. Bizim 10 kilometr radiusumuzda öz dost qüvvələrimiz də vardı. Şahmatvari mövqelər qurmuşdular və tapşırıqlar icra edirdilər. Bir bölmə hər hansı bir yüksəkliyin alınmasında döyüşürdüsə, o bir bölmə sızma əməliyyatı ilə düşmənin arxasında dərinliyinə daxil olurdu. Təqvirdə eyni qaydada canıb ətəklərindən fırlanıb, şimaldan yenə kəndə girdik. Və həmin vaxtı düşmən dəqiqləşdirmək üçün inanmadılar ki, o qədər dərinlikdə bölmə olar. Yəni elə halların bir-iki dəfə şahidi olmuşuq. Hətta düşmən görüb və inanmıyor ki, bu Azərbaycanlıdır, maşınla gəlib yanımıza. Bizim qoşunlar tərəfindən, bölməyə tərəfindən Qırmızı Bazar içərisində girib götürülmədi. Amma böyük tağı var, kiçik tağı var istiqamətində, hakim yüksəkliklər və yüksəklik ətrafında olan mövqelər bizim tərəfimizdən, bizim qonşu bölməmiz tərəfindən götürüldü. Onsuz da taktikada bloklama tapşırığı var. Yəni şərt deyil hər yeri almaq. Qırmızı Bazar o qaydada bloklandı, bütün ətrafı götürüldü. Yəni o nə təsir eləyə bilir, nə oradan çıxa bilir. Əksücün fəaliyyətləri bütün istiqamətlərdə olduğu üçün düşmən həm artilleriya bölmələrinin bizə qarşı tətbiqində, həm piyada bölmələrinin, manyor bölmələrinin bizə qarşı tətbiqində çətinliklər çəkdi. Bizim sol cinahımızda 4-cü Ordu Korpusunun fəaliyyəti var idi, sağ cinahımızda dəniz piyadaları və 2-ci Ordu Korpusunun. Füzuli Xocavənd yolu bizim dəniz piyadaları və onun sağında fəaliyyət göstərən 2-ci Ordu Korpusunun sənədləşmə xətti idi. Ərazi açıqlıq olduğuna görə yol tərəfdən, asfalt ətrafından hərəkət eləmək heç yerə mümkün olmadı. Orada ərazi reliefi kəskin dəyişən relief olduğu üçün düşməni biz ancaq yerüstü kəşfiyyat vasitəsilə yüksəklərdə aşırı eləyə bilirik. Hücum eləyən bir bölmə üçün yüksəkliyə hücum eləmək asan bir şey deyil. Düşmən oturub hazır hər şey və sən ona hücum eləyirsən. Burada həm fiziki cəhətdən dözüm lazımdır, həm psixoloji cəhətdən güclü olmalısan ki, düşməni oradan məhv eləyib çıxarda biləsən.